Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Fermer Miao'nun sözlərinə görə əvvəl bir neçə qoyun dövrə vurmağa başlayıb, sonra isə bütün sürü bu hərəkətə cəlb olunub. Hər kəsi, xüsusən də çobanları şoka salan bu qəribə vəziyyətə səbəb kimi əvvəlcə bakterial xəstəlik göstərilsə də, heyvanların tamamilə sağlam olduğunun üzə çıxması vəziyyətin müəmmasını daha da artırıb. İngiltərədəki Hartbury Universitetinin Kənd Təsərrüfatı Fakültəsindən Professor Matt Bell bu sirli davranışların səbəbi barədə elmi fikir irəli sürüb. Alimin sözlərinə görə, bəzi heyvanlar daim dar bir sahədə sıxışdıqları vaxt qəzəblənərək bu cür davranırlar. O, ehtimal edib ki, qoyunlar da uzun müddət eyni bölgədə olduqları üçün qəzəbli olublar. Bir neçə qoyunun başlattığı fəaliyyət isə sonradan sürü psixologiyasına uyğun olaraq davam edib.